Böyük günahlardan biri de təkəbbürlüydü, təkəbbürdü, təkəbbürçülüydü. Bir xəstəlik dediyi göstərilir, təkəbbürlük, mənəvi xəstəliklərdən biri təkəbbürlüydü. Çox maraqlı Qur'an-ı Kerim bu mövzuya neçə yerdə toxunub və bu mövzu, toxunulan mövzu Hz. Adəm əleyhissalamın xilqətindən sonra, yaradılışından sonra artıq bu mövzu ortaya gündəmə gəlibdir sanki. Biz Qur'an-ı Kerimə diqqət etdikdə Bəqərə surəsində Allah Teala 34-cü ayədə buyurur ki: "İz qulna lil mələikəti usjudu li Adəmə fəsəcədu illə iblisə əbə və istəkbərə və kana minəl kafirin." Allah Teala buyurur ki, biz Adəmi xəlq etdikdən sonra mələklərə dedi ki, Adəmə səcdə qıl. Fəsəcədu. Bütün mələklər Allahın buyruğunu, əmrini bir mənalı eşitdi və səcdə etdilər. İlla. Allah Quran-ı Kerimdə buyurur ki, Bəqərə surəsində illa, yəni istisna burada məqam vardır ki, iblisə, əbə və istəkbərə. Demək, iblisdən başqa o imtina etdi və nə imtina etdi? Təkəbbürçülükdən imtina etdi və səcdə eləmədi. O ki, təkəbbürlük elədi, imtina etdi, etiraz etdi, səcdə etmədi. Sonrası aqibəti necə olur? Quran buyurur ki, və kanə minəl kafirin. Təkəbbürlükdən sonra oldu kafirlərdən. Quran-ı Kerimdə Ərəf surəsində və Quran-ı Kerimdə Hicr surəsində bu məqamlara toxunur. Allah Teala buyurur ki, وَلَقَدْ خَلَقْنَا الْاِنْسَانَ مِنْ سَلْسَالٍ مِنْ هَمَاءٍ مَسْنُونَ Biz insanı xəlq elədik. Nədən? Quru, qoxmuş, qara palçıqdan. Ondan insanı xəlq elədik. وَالْجَنَّ خَلَقْنَهُ مِنْ قَبْلُ مِنْ نَارٍ سَمُونَ Ondan öncə də cin tayfasını yaratdıq ki, onları da oddan, tüstüdən yarattı, xəlq elədik. Və iz qalə rəbbukə lil mələikəti inni xaliqun bəşərəm min səlsalim min həməin məsnun. Allah Teala mələklərinə deyir, həqiqətən mən bir bəşər xəlq eləmişəm. Nədən? Yenə quru, qoxumuş qara palçıqdan. Fə izə səvvəytuhu və nəfəxtu fihi min ruhi fəqəu lahu sacidin. Allah Teala ki, bəşəri xəlq elədi, insanı xəlq elədi, onu bir şəkilə saldı, ondan sonra nə elədi? İnsan şəklinə saldıqdan sonra Allah Teala buyurur ki, və nəfəxtu fihi min ruhi, ona öz ruhumdan üfürdüm. Fəqəu lahu sacidin. Və onlara da dedi ki, mələklərə də dedi ki, siz ona səcdəyə gedin, ona səcdə edin. Yenə Allah Quranda buyurur, فَسَجَدَ الْمَلَائِكَةُ كُلُّهُمْ اَجْمَعُونَ Bütün mələklər cəm şəkildə hamısı Allahın buyruğuna, əmrinə tabi olub, Adəmə səcdə elədilər. Ayədə yenə buyurur Hicr surəsində ki, illa, yenə burada illa, yəni istisna bir məqam gəlir ki, illa iblisə, əbə ən yəkuna məhsacidi. Yenə iblis imtina etdi, etiraz etdi, səcdə etmədi. Allah Teala buyurur ki, qalə ya iblisu ma ləkə əllə təkunu məhsacidin. Allah buyurur ki, iblisə ki, nə oldu sənə? Sən səcdə edənlərdən olmadın. İblis cavabında deyir ki, qalə ləm əkun li əsçüda li bəşərin xələqtəhu min səlsalim min həməin məsnun. Cavabı nədir? Deyir ki, mən səcdə etmərəm, səcdə edənlərdən olmaram, bəşər övladına, sənin xəlq elədiyin bəşər övladına. Niyə? Deyir ki, onu sən quru, qoxumuş, qara palçıqdan yaratdığına görə. Burada təkəbbürlüyün məqamı harada ortaya çıxır? İnsan oğlu da bugün belədir, yaranmışın içində biri özünü digərindən üstün bilir. O deyir ki, məni oddan yaratmışsan, xəlq eləmişsən,
Bunu qara qoxumuş palçıqdan xərq eləmişsən. Ona görə mən özümü ondan üstün bilirəm, ona səcdə eləmirəm. Allah Teala nə buyurur? Qala fəxruc minha fə innəkə rəcim. Buradan xaric ol, uzaqlaş, get, sən həqiqətən qovulmuşsan. Və innə aleykə lə'nətu ilə yəvmiddin. Həqiqətən sənə lənət gələr, Allahın lənəti olar, lənətlənmişsən qiyamət gününə kimi. İndi burada iblis yenə deyir ki, qala rəbbi fənzirni ilə yəvmi yubasun. Qala fəinnəkə minəl munzərin ilə yəvmül vəqtil məlum. Orada möhlət istəyir Allahdan. Deyir ki, mənə o qiyamət gününə kimi mənə möhlət ver. Və Allah Teala da buyurur ki, sən möhlət verilmişlərdənsən o vaxtı məlum olmuş günə qədər. Və bir yerdə də Allah Teala Qur'an-ı Kerimdə həmən bu məsələni bizə xatırladır. Mənim məqsədim bu təkəbbürlüyün yaranma məqamı haradan gəlib yaranıb, o hissəni sizin nəzər diqqət bizə çatırır. Allah Teala Qur'an-ı Kerimdə Ərəf surəsində buyurur ki, وَلَقَدْ خَلَقْنَاكُمْ سُمَّ سَوَّرْنَاكُمْ سُمَّ قُلْنَا لِلْمَلَائِكَةِ اسْجُدُوا لِآدَمَا فَسَجَدُوا إِلَّا إِبْلِيسَ لَمْ يَكُنْ مِنَ السَّاجِدِينَ. Allah Teala buyurur ki, mən artıq insanı xəlq elədim, ona gözəl biçim verdim və sonra mələklərə dedim ki, ona səcdə edin. Və mələklər ona səcdə elədilər. İlla iblisə. İblis səcdə eləmədi, səcdə edənlərdən olmadı. Qalə ma mənəkə əllə təsçüdü izə əmərtükə qalə ənə xayrun minhu xaləqdəni minna və xaləqdəhum mintin. Yenə Allah sual eləyir. Buyurur ki, iblisə sənə nə oldu ki, sən mənim əmrimdən imtina elədin, sənə deyiləndə ki, səcdə elən mələklər hamısı səcdə elədi, sən səcdə eləmədin, əmirdən çıxdın. Cavabı nədir? Deyir, ənə xayrun minhum. Mən ondan xeyirliyəm, mən ondan yaxşıyam, mən ondan üstünəm. Sən məni oddan xalq eləmişsən, onu o qoxumuş palçıqdan, torpaqdan. Allah buyurur ki, qalə fəhbit minha. Bu məqamdan nəyin? Buradan uzaqlaş. Fəma yəkun ləkə ən tətəkəbbərə fihə. Burada təkəbbür etmək sənin haqqın deyil. Burada təkəbbürlü etmək sənə yaraşmaz. Qalə ənzirni ilə yəvmi yubasun. O qiyamət gününə kimi yenə öz üçün möhlət istəyir. Allah Teala buyurur ki, qalə innəkə minəl munzərin. Sən möhlət verilmişlərdənsən hara kimi? Qiyamət gününə kimi. Baxın, təkəbbürlüyün yaranması bir növrəsi iblis tərəfindən qoruldu. İblis ki, təkəbbürlü elədi, oldu şeytan. O sifət onun artıq yarandı. Bugün insanlar haqsız yerə təkəbbürlü edəndə, birdən soruşarsınız, haqlı yerə də təkəbbürlü var? Bəli. İnsan məzlumun qarşısında təkəbbürlü edərsə, o aql təkəbbürlüdür. Haqsız yerə edilən bütün təkəbbürlər şeytani sifəti özündə cəmləməkdir. Və biz baxırıq dünyamıza ki, Allah Teala ki, Qur'an-ı Kerimdə Yasin surəsində bizə şeytanı necə təsvir edir? Deyir, Ələm əhəd iləykum ya bəni Adəmə ən la təbudu şeytanə İnnehu lakum aduvvu mubin. Allah Teala buyurur ki, mən aləm-i zərrədə, aləm-i mənada sizlə əhd-i peyman bağlamadım ki, şeytan sizin açıq-aşkar düşməninizdir, ona ibadət etməyi. Keçən cümədə söhbət elədim, dedim, insan bir insanın danışığına baxırsa, qulaq asırsa onun danışığına, onun dediklərinə, onun hərəkətlərinə, əgər o hərəkətlər, o danışıqlar Allahdandırsa, İnsan o danışıqlara qul olur, yəni Allahına qul olur. Əgər o danışıq, o söz-söhbət şeytandandırsa, insan şeytana qul olur.
Və Allah da buyurur ki, axı mən sizə demişəm, axı o sizin açıq-aşkar düşməninizdir. Və ondan uzaq durun. Vəni'buduni, mənə ibadət edin. Hazə siratun müstəqim. Biz gün ərzində o hazə siratun müstəqimə nə qədər biz onu dilimizdə canlandırırıq. 17 rikət namazımızda, Fatihə surəsində hər gün namaz qılan qardaşlarımız, dəyərli qardaşlarımız nə deyirlər? İhdinə siratun müstəqim. Məni doğru düzgün yola hidayət elə. Sirat-ı müstəqim hansıdır? Ənəmtə əleyhim. O nemət verdiyin şəxslər. Nemət verdiyin şəxslər kimdir? Nemət verdiyin şəxslər peyğəmbərlər, imamlar, övliyalar, elminə əməl edən alimlər, gözəl abidlər, möminlər, möminələr. Sirat-ı müstəqim dedilər. Qeyril məğzubi əleyhim vəl-ədvalin. Zəlalətdə olanların yoluna yox. Oradan nicat istəyirəm səndən. Duamız budur da hər gün. Hər namazda biz bunu dua edirik. Allah and verək izzətinə, calalına, böyüklüyünə xatir. Allah Taala bizi bu sirat-ı müstəqimdə daimi, əbədi qərar versin inşallah.